Təkcə son 3 ildə Azərbaycana hər il 5-10 min ton sulfat turşusu ithal edilir və bu zavodun fəaliyyətə başlamasıyla ithal yerli istehsalla əvəz olunacaq. Məhsulların növbəti mərhələlərdə Gürcüstan və Rusiyaya ixrac edilməsi də planlaşdırılır. Cənab Prezidentin tapşırığı ilə yaradıldığı həmin bu Sumqayıt Kimya Parkında çox böyük təşviqlərdən yararlanırıq. Məsələn üçün gətirdiyimiz bütün avadanlıqlar gömrük rüsumlarını azaltdılar. Və ondan başqa da 10 il müddətində bütün bu mənfəət vergisidir və qalan əmlak vergisindən də hamısından azad olunurum. Glastika Qapalı Səhmdar Cəmiyyəti isə şüşə tara məhsullarının istehsalı zavodunu inşa edəcək. Məhsullar əsasən qida sektorunda qablaşdırmada istifadə olunacaq. İnvestisiya dəyəri 12 milyon dollar olan müəssisədə 160 nəfər daimi işlə təmin ediləcək. Azərbaycanda daxili bazarın rəngli butulkaya olan tələbatı təqribən 45-50 milyon ədəd arasında dəyişir. Fəaliyyətə başlayacaq zavodda 60-90 milyon ədəd müxtəlif çeşidli rəngli şüşə tara məhsullarının istehsalı nəzərdə tutulur. Yəni, daxili bazar tam ödənilir, nəticədə ixrac perspektivi də yaranır. Ümumiyyətlə, Glaşka şirkəti hər cürə şüşə buraxa bilər, amma biz istiqaməti götürdük rəngli şüşələrə. Çünki bu dəqiqə Azərbaycanda onun istehsalı yoxdur və 100% ithal olunur. Fəaliyyətə başlamasıyla ithalı əvəzləyəcək ixrac potensialı və ən əsası ən yüksək texnologiyaların özündə tətbiq olunmasını nəzərdə tutan Azərflot Qapalı Səhmdar Cəmiyyətinin açılışı. Azərflotun vərəqə şişə istehsalı zavodu Azərbaycanda termoformalaşdırılmış şişə istehsalı üzrə ilk müəssisədir. Termoformasiya texnologiyası nə deməkdir bu? Termoformasiya texnologiyası o deməkdir ki, şişə xammalı 1575 dərəcəyə qədər qalxaraq xəmiri əmələ gəlir, bişirilir və ondan sonra bu gördüyünüz qalay vannasında onlar yüksək təzyiq altında, yüksək istiliyi altında tamamilə düz səth əmələ gətirir. Ümumi investisiya dəyəri 100 milyon avro, illi istehsal gücü 80 min ton müxtəlif çeşiddə şüşə löhfələr olan vərəqə şüşə istehsalı zavodunun layihələndirilməsi və qabarcıq texnologiyalarla təchiz edilməsi dünyada şüşə əritmə texnologiyaları sayəsində 135 illik təcrübəyə malik Almaniyanın Horn Glass Industries şirkəti tərəfindən təmin edilib. Məsələdə İtaliya, Finlandiya və Çin texnologiyasından da istifadə olunur. Hazırda ölkədə vərəqə şüşələrə olan tələbat tamamilə ithal məhsulları hesabına təmin edilir. Vərəqə şüşə şəffaf və ya rəngli, eyni zamanda kiçik və böyük təbəqələr şəklində istehsal olunur. Dünyada vərəqə şüşənin 90%-dən çox hissəsi yüksək keyfiyyətli, rəngli və rəngsiz, optik baxımından təmiz şüşə tamamilə termoformalaşdırma texnologiyası ilə hazırlanır. Artıq Azərbaycanda da bu sahədə ən müasir texnologiya tətbiq edilir. Cənab Prezident, biz ilk növbədə yəqin ki, bu təməl qoymaları, eyni zamanda istehsala başlamasını hərbi və diplomatik qələbələrimizdən sonra həm də iqtisadi sahədə olan uğurların davamı kimi qiymətləndirməli və sizin prioritet kimi müəyyənləşdirdiyiniz sənayeləşmə siyasətinin bir növbəti təzahürü kimi təməlini qoyduğunuz və eyni zamanda hazırda istehsala başlayan bu müəssisələrin bizim növbəti mərhələlərdə qeyri-neft sənayesinin şaxələndirilməsi fonunda töhfəsini necə qiymətləndirirsiniz? Bu müəssisələrin yaradılması və təməlin qoyulmasında çox böyük əhəmiyyəti var. İlk növbədə Sumqayıt şəhərinin inkişafı üçün Sumqayıt şəhəri hal-hazırda nəinki Azərbaycanın, Cənubi Qafqazın ikinci böyük sənaye şəhəridir və müasir sənaye şəhəridir.
müasir sənay mərkəzidir. Eyni zamanda Sumqayıtda son illər ərzində yaradılmış bütün müəssisələr ən yüksək ekoloji standartlara cavab verir. Sumqayıt üçün bunun xüsusi əhəmiyyəti var, çünki əvvəllər Sumqayıt bir ekoloji fəlakət zonası idi. Biz isə Sumqayıtı müasir sənaye mərkəzinə çevirərək ilk növbədə insanların sağlamlığını nəzərə almışdıq. Və vaxtı ilə Sovet vaxtında burada tikilmiş çox sayılı müəssisələr bildiyiniz kimi öz müddətini başa vurmuşdu, sıradan çıxmışdı və ekoloji vəziyyətə çox mənfi təsir göstərildi. Onlar söküldü və onların ərazisində 500 hektar sahəni əhatə edən Sumqayıt Kimya Sənaye Parkı yaradılmışdı mənim göstərişimlə 10 il bundan əvvəl. Və bu illər ərzində bu sənaye parkı o qədər böyüdü və genişləndi ki, artıq göstəriş verildi ki, əlavə torpaq sahələri tapılsın və bu istiqamətdə işlər aparılır. Bu məhsənin təməlini mən özüm şəxsən qoymuşam 2017-ci ildə və şadam ki, artıq bu layihə, böyük layihə, 100 milyon avro dəyərində bir layihə həyata keçdi və bizi deməli, vərəqə şüşələrinin idxalından azad edəcək. O nə deməkdir? Valyuta qalacaq ölkəmizdə, yerli istehsal canlanacaq, iş yerləri yaradılacaq və iqtisadiyyatımızın şahələndirilməsi təmin ediləcək. Biz hətta dünya bazarlarında neftin qiyməti aşağı səviyyədə olan bir dövrdə də öz dayanıqlığımızı qoruya bilmişik. Və mən bu yaxınlarda ilin yekunları ilə bağlı keçirdiyim müşavirədə qeyd etdim ki, bizim valyuta ehtiyatlarımız hətta azalmıyor, az da olsa artıq. Nəyə görə? Çünki qeyri-neft sektoru uğurlu inkişaf edir. Bütün dünya ölkələrində 2020-ci il iqtisadi tənəzzül ili olmuşdur. Bizdə də həmçinin, amma bizdə tənəzzül cəmi 4.3% olmuşdur. Bəzi inkişaf etmiş ölkələrdə bu daha böyük rəqəmlərlə ölçülür. Amma qeyri-neft sənaye sahəsində artım 12.5% oldu. Məhz bax, bu kimi müəssisələrin hesabına. Sənaye, kənd təsərrüfatı, qeyri-neft sektoru, ixrac imkanlarımız, idxaldan asılılığın azaldılması, bütün bu amillər bugünkü yeni reallığı yaradıb və beləliklə ölkəmizin uzunmüddətli dayanıqlı inkişafı təmin ediləcək. Və ilin əvvəlində məhz bura gəlməyim təsadüfü deyil. Yəni 2021-ci ildə artıq qələbələrlə başlayır. Əlbəttə ki, mənim bölgələrə ilk səfərim hamımız üçün doğma olan Şuşa şəhərinə olub. Bu da kifayət qədər mətbuatda işıqlandırılıb. İkinci səfərim də Sumqayıtadır. Çünki Sumqayıtda son 17 il ərzində bəlkə mən 30 dəfə olmuşam. Və hər dəfə burada olanda həm sənin məsələlərinin işə düşməsi, eyni zamanda şəhər salma ilə bağlı görülən işlər, insanları narahat edən problemlərin həlli daim diqqət mərkəzində olur. Sumqayıt bugün memarlıq baxımından da gözəl şəhərdir, ekologiya baxımından gözəl şəhərdir, havası təmiz, gözəl bulvarı var və iş yerləri də yaradılır. Bax, bu üç müəssisədə 350-dən çox iş yeri yaradılır və burada işləyənlərin əksəriyyəti yerli sakinlər olacaq. Bu məsələləri yaradmaqla biz həm bu məsələləri, bugünün məsələlərini həll edirik, gələcəyin məsələlərini həll edirik. Nə üçün Azərbaycanda bizə lazım olan bütün istehsalat sahələri yaradılmış? Sadəcə olaraq investorların inamı olmalıdır. Həm xarici, həm yerli investorların ölkəmizin gələcəyinə, bu da həmişə olub, bugün də var, gözəl investisiya iqlimi olmalıdır. Və Dünya Bankının doing business hesabatında biz 10 ən islahatçı ölkə sırasındayıq və dünya miqyasında 28-ci yerdəyik. Sabitlik olmalıdır, xalq iqtidar birliyi olmalıdır, əminamanlıq olmalıdır, təhlükəsizlik olmalıdır və bunu da biz nail olmuşuq. Arda müharibə də başa çatıb, Dağlı Qarabağ münaqişəsi də tarixdə qalıb. Ona görə mən tam əminəm ki, bugünkü Azərbaycana investisiyalar İlk növbədə qeyri-neft sektoruna daha böyük həcmdə gələcək. Çünki əgər əvvəlki illərdə müharibə hələ həll olunmamış bir vəziyyətdə biz bu investisiyaları cəlb edə bilmişiksə, bugün bunları cəlb etmək daha asan olacaq. Bir də ki, ölkəmizdə aparılan islahatlar, kadr islahatları, struktur islahatlar, ondan sonra iqtisadi islahatlar, sosial sahədə islahatlar. Bugün dünyada Azərbaycan kimi inkişaf üçün
bir çox amilləri özündə ehtiva edən ölkələrin sayı azdır. Siyasi sabitlik, xalq iqtidar birliyi, əminamanlıq, coğrafi yerləşmə, infrastruktur, hazırlıqlı peşəkar kadrlar da çox önəmlidir. İxrac bazarları, qonşu ölkələrlə yaxşı işgüzar münasibətlər, heç bir ölkə ilə problemin olmaması. İndi mən ümid edirəm ki, müəyyən müddətdən sonra Ermənistan da deyəcək ki, onların da bizdə heç bir problemi yoxdur. Çünki əsas məsələ bundaydı. Onlar bizim torpağımızı işğal ediblər. Onlar bizə qarşı soyqırım törədiblər. Onlar bizim şəhərlərimizi yerlə bir ediblər. Biz sadəcə olaraq özümüzü müdafiə eləmişik. Lazımı səviyyədə müdafiə eləmişik və işğalçıları torpaqlarından qovmuşuq. Ona görə ölkəmizin inkişafı üçün yeni bir dövr başladı. Bütün bu amillər ola ola bugün biz azad edilmiş torpaqlara qayıdaraq o torpaqların potensialından istifadə edəcəyik. O da çox böyük potensial var. Bərpa olunan enerji növləri, qiymətli təbii sərvətləri, qızıl yataqları, mis yataqları, çaylar, su anbarları, münbit torpaq, kənd təsərrüfatı, turizm. Yəni, bu bölgələr bir çoxlarının fikrinə görə növbəti inkişafımızın aparıcı qüvvəsinə çevriləcək. Və mən də əlbəttə ki, bu fikri bölüşürəm. Sadəcə olaraq azad edilmiş torpaqlarda hər şey planlı şəkildə aparılmalıdır, düzgün aparılmalıdır. Azad edilmiş torpaqların idarə edilməsi ilə bağlı məndə fikirlər var. Bu fikirlər yaxın zamanlarda həyata keçiriləcək. Orada müasir və indiki o bölgələrdə mövcud olan vəziyyətə uyğun müasir idarə etmə sistemi qurulmalıdır. Hər şey orada planlı şəkildə təmin edilsin. Şəhər salma, dövlət orqanlarının funksiyaları. Çünki bilirsiniz, əfsuslar olsun ki, ölkəmizin müxtəlif yerlərində bəzi xoşa gəlməz hallar məhz nəzərəsizlik ucubatından başlayır. Bəzi yerlərdə torpaqlar zəbt edilir, insanların əlindən alınır, qeyri ədalətli şəkildə bölünür. O cümlədən su resursları qeyri ədalətli şəkildə bölünür, bəzilərə su çatır, bəzilərə su çatmır. Bütün bunlar bizə yaraşmır. Biz bu qüsurlardan özümüzü təmizləməliyik və təmizləyirik. Və təmizləmə prosesi gedir və gedəcək. Hər kəs bunu bilsin, heç kim hesab etməsin ki, onun hansısa xüsusi imtiyazı var, yaxud da ki, kimsə özünü toxunulmaz hesab etməsin. Ona görə bax, azad edilmiş torpaqlarda ki, hər şey demək olar ki, dağıdılıb, biz elə bir inkişaf modeli qurmalıyıq ki, ondan sonra onu bütün başqa torpaqlara da biz transfer eləyə bilək və o qüsurlar ki, bu hələ var, onlar da aradan geçsin və ölkəmizin uğurlu inkişafı təmin edilsin. Mənim əlbəttə ki, əsas işim Qarabağ məsələsinin həlli idi və sentyabr ayından başlayaraq gedən müharibəyə Ali Baş Komandan kimi rəhbərlik etməyim idi. Və bugün də mənim fəaliyyətimdə Qarabağ bölgəsinin bərpası xüsusi yer tutur. Və bu təsadüfü deyil, bu təbiidir. Ancaq eyni zamanda həmişəki ənənəvi iş fəaliyyətimə də mən həmişə diqqət yetirmişəm. Və Sumqayıta gəlməyim onu bir də göstərir. Müharibə başa çatdı. Müharibədə müzəffər ordumuz qələbə çaldı. Düşməni məğlub etdi. Azad edilmiş torpaqları bərpa etmək üçün əlimizdən gələni edəcəyik. Hər gün mənim işimin əsas hissəsi buna həsr olunur. Ancaq digər ərazilərin inkişafı da heç vaxt yadımdan çıxmayacaq. Azərbaycan xalqı əmin ola bilər. Əminəm ki, bu ili də biz uğurlu başa vuracağıq. Daha güclü Azərbaycan vuracağıq. Cavabınızın icazənizlə Müzəffər Ali Başkomandan öz adımızdan qələbəyə görə təşəkkür edir və siz qeyd etmişsiniz ki, Qarabağ cənnətə dönəcək. Buna heç bir şübhəmiz yoxdur. Təşəkkür edirəm. Sağ olun.